Salam, vaxtınız xeyirli olsun. Sizi Qarabağımızın dilbər bir güşəsindən, məşhur Tux kəndindən salamlayırıq. Tux Azərbaycanın qədim kəndlərindən biridir. Məhz bu gördüyünüz evlər, arxa fonda indi operatorumuz Elmin sizə təqdim edir. Bu kənddə yaşayan məşhur Qarabağ bəylərinin evləridir ki, işğal dönəmində ermənilər tərəfindən, belə deyək, digər evlər kimi bunlar da bu müqəddəratı yaşayır, tamamilə dağıdılıb, məhv edilib və Tux kəndi əslində çox önəmli bir kənd. Həm ziyalları ilə, elm adamları ilə, tanımış şəxsiyyətləri ilə tanınan bir kənddir. Elə Qarabağda, Şuşa qəzasında ilk məktəbin də Tuğda olması təsadüfi deyil. Hətta 1800-cü ilin sonlarında Rusiya çarının xüsusi göstərişi ilə bu kənddə Rus, Avropa, Tatar məktəbi də fəaliyyətə başlayıb. Bizim bugünkü səfərimiz isə tamam fərqli bir mövzu ilə bağlıdır. Bugün biz Tuğun qədim şərabçılıq ənənələri ilə bağlı bir reportaj etmək istəyirik. Çünki Tux kəndinin belə deyək, qədim şərabçılıq ənənələri var və bu çəkilişə gələrkən yol üzərində olan üzüm bağlarını gördük. Təəssüflər olsun ki, belə deyək, həmin bağlardan 100 hektarlarla olan bağlardan 90% tamamilə məhv edilib, primitiv şəkildə becərilib və bağlar sıradan çıxıb. Amma salamat qalan bağlar da var. Niyə bağlardan danışdım? Belə deyək, dünyanın ən məşhur, ən brend şərabları xüsusi növ üzümlərdən hazırlanır və vətəni Qarabağ olan Xindoqi adlı bir üzüm növü də var ki, o məsələ Tuğ ərazisində yetişir və dönəmində burada xüsusi şəraplar hazırlanır. Və indi operatorumuz Elminlə bir bəy evinin içərisindəyik. Bax, bura gördüyünüz bu bəy evi olub burada, tamamilə dağıdılıbdır. Biz həyət hissəsində dayanmışıq və burada diqqətimizi başqa bir, belə deyək, faktlar çəkdi. Düzdür, kənd tamamilə dağıdılsa da kəndin qədim şərabçılıq ənənələrini əks etdirən bəzi faktlar günümüzə qədər gəlib çatıb. Bax, bu gördüyünüz quyulara diqqət edin. Bu quyudan, bax, bu həyətdə iki dənə var. Bunlar dönəmində şərab hazırlanmaq üçün xüsusi qurulmuş quyulardır ki, bax, üzümlər yığılıb Tuğ ərazisindən gətirilib, burada saxlanılıb, sıxılıb və ondan xüsusi şəraplar hazırlanıb və bu quyular günümüzə qədər gəlib çatıb və biz bura gələrkən belə deyək, işğal öncəsi bu kənddə yaşayan və şərabçılıqla məşğul olan və bu şəraplarla bağlı məlumatı olan Tux sakinlərini də gətirmişik və çalışacağıq həmin günlərə bir işıq salaq və çalışacağıq maraqlı bir reportaj alınsın və tamaşaçılarımız da bu qədim Azərbaycan kəndinin şərabçılıq ənənələri ilə bağlı bir məlumat ala bilsinlər. ASTV komandası olaraq bugün Tuğda və bu məlumatları sizə çatdırdıq. Hava yağışlıdır. Həmişə bildirmişik ki, Tuğun ecazkar özünə məxsus bir təbiəti var. Həqiqətən hava həm dumanlı, həm yağışlı olmasına baxmayaraq, soyuq olmasına baxmayaraq, havada bir yumşaqlıq da var. Və biz də çəkilişlərimizi davam etdirməyə çalışacağıq. Mənim sizə Tuğdan çatdıracaqlarım bunlardır. Sözü yenidən sizə veririk.